sənəti kağız bəzəmə sənətlərinin ən əhəmiyyətlilərindən biridir. Ebru sənəti əslində rənglərin su ilə rəqsindən yaranan bir ahəngdir. Çətin və əmək istəyən bir sənət olan ebru geri dönüşü və təkrarı olmayan bir sənətdir. Bir çox yerlərdə bəzək məqsədi ilə istifadə edilən ebru ənənəvi əl sənəti olmasına baxmayaraq, yaxın zamana qədər unudulma təhlükəsi ilə qarşı-qarşıya idi. Lakin ebru sənətinin unudulmaması üçün çalışan insanlar çoxdur. Onlardan biri də Viyes Tədris Mərkəzində ebru və rəsm kurslarında müəllim kimi çalışan Vüsal Qaraqaşlıdır. Onunla elə çalışdığı tədris mərkəzində görüşdük. Müsahibimin düşüncəli və ciddi xarici görünüşü məni bir qədər çəkindirdi. Fikirləşdim ki, müsahibədə çətinlik çəkəcəm, lakin qəhrəmanımızın sadə və səmimi rəftarı məni ürəkləndirdi. O çox böyük bir həvəslə bəzi nümunələr göstərərək ebru sənətinin bəzi sirləri haqqında bizi məlumatlandırdı. Mənim təhsilim rəssamlıq üzrədir. Burada bakalavr oxumuşam, qrafika bölümünü bitirmişəm. Sonra qismət oldu Türkiyədə magistratura oxudum, təsvip bölümündən. Təsvip bu naqqaşlıq deyək ona. Oranı o bölümü bitirdim. Eyni zamanda da bu sənətə maraqım olduğu üçün ebru sənətini də öyrəndim Hikmət müəllimdən, Hikmət Barışçıgildən. Türkiyədə, bəli, İstanbulda. Təbii, hər bir sənətə maraq olmalıdır ki, bundan məşğul olmasın, böyük istək olmalıdır. Təəssüf ki, sərgi hələ təşkil etməmişik, amma inşallah elə bir fikrimiz var, sərgi açmaq istəyirik. Bu artıq neçə il olmaq Yəni, Azərbaycanda səhv etmirəmsə, haradasa bir 10 il olar. Tələbələr çoxdur, əslində indiyə qədər çox tələbələrimiz olub, şükürlər olsun. Yəni, maraq var, Azərbaycanda bu sənətə maraq var. Ümumiyyətlə, bütün dünyada maraq var. Yəni, həm bu sənət insana rahatlıq verdiyi üçün, həm də qeyri-adiliyi var, çünki suyun üzərində çəkirsən. Ona görə təbii ki, maraq çoxdur. Təbii, sənəti də gərək tanıtdırasan ki, daha da maraq artsın. İnsanlar biləndə daha çox həvəs göstərirlər. Yaş məhdudiyyəti bu sənətdə demək olar ki, yoxdur. Yox, tələbələr ya uşaqlar gəlir. 7-dən 70-ə kimi, hətta daha da çox. Bu sənət özü səbri öyrədir, həm də səbri tələb edir. Səbirlə yanaşmalısan. Belə bir sənət. Bu sənətin kök etibarilə ebru sözü Orta Asiya türk dilinə məxsusdur, daha doğrusu Çağatay türklərinə aiddir. Ebrə sözündən gəlir. Ebrə də ki, damara bənzər. Çünki görürsünüz, orada naxışlar ki, alınır o boşluqlar, damara bənzəyir. Ebrə sözü də sonra bu dəyişdirilib, məsəl üçün, başqa əlavələr gətirilib buna. İranda buna demişlər abru, su üstü və ebri, bu da bənzər. Türkiyədə də ebru şəklini almış, Avropaya da türk kağızı adı ilə keçmişdir. Müxtəlif adlar var ebruda. Battal ebrusu var. Battal bunun mənası iri deməkdir, irili ebru. Sonra şəklindən görə dəyişir adlar. Gəlgət ebrusu var, bülbül yuvası ebrusu var, şal ebrusu var. Sonra neft qatılır, bir də neftli ebru var, qumlu ebru var və çoxdur, görürsünüz, imkanları çoxdur bunun. Və hər biri də çox fərqli effektlər olur. Ebruda demək olar ki, 80% materialın yaxşılığından asılıdır. Deməli, bunun tərkibi müxtəlif ola bilər. 50 növ maddə var ki, onun vasitəsilə qatılaşdıra bilərsən bu suyu. Biz hal-hazırda dəniz yosunundan istifadə etmişik. Yosunu qurudurlar, ondan bir toz əldə edirlər. Sonra suya qatışdırıb, bir 5 saatdan sonra, qarışdırdıqdan sonra bir maddə əmələ gəlir. Bunun üzərində də çəkirsən. Deməli, əlavə olaraq da bura əsasdakı boyalardan istifadə olunur. Boyalar da ki, torpaqdan əldə edilmiş boyalardır. Torpağın tərkibindəki müxtəlif oksid metallardır. Paslar və s. Görmüşsünüz, yəni müxtəlif rəngdə torpaqlar olur. Sonra bura qatılır öd, malqaranın ödü. Deməli, öd suyu. Öd suyu da turşudan ibarətdir. Bu boyanı incəltir. İncəltir ki, bu suyun üzərində batmır və eyni zamanda burada fikir versiniz, boyalar bir-birinə qarışmır ödün sayəsində. Deməli, boyaları qarışdırmaq üçün də bizlərdən istifadə edirik. Biz adi paslanmaz metaldır. Boyanı sərpmək üçün də fırçadan istifadə edirik. Bu fırça da ki, at quyruğundan düzəldilir.
Çünki bu at quyruğundan boya rahat süzülür və bakteriya yığılmır. Eyni zamanda bunun budağı da qızıl gül budağıdır. Ebru sənəti Osmanlıda çox inkişaf etdirildi. Osmanlıda artıq çiçəklər çəkilməyə başlanmış. Ebru sənəti daha çox hətta yazışmalarda belə istifadə olunur. Çünki vərəqlərin üstündə, çünki orada deməli belə bir xüsusiyyət var. Ebru təkrar olunmazdı. Bir dənə ebru olur, başqa ebru ola bilməz. Müəyyən bir dəyişiklik də orada hiss olunurdu müəyyən şeylər. Yəni qiymətli kağızlarda və s. istifadə olunurdu bu. İslam aləmi keçmişdə çox sahib çıxdı. Məsələn, Şah İsmail Xətai də sarayında yetişdirib sənətkarlar. Hətta elə Osmanlıda da olsun, onlar hətta hərbi qulluqdan da azad olunur ki, sırf bu ilə məşğul olsun. Çünki dövlət öz gücünü, qüvvətini sadəcə iqtisadi və hərbi gücünə göstərmir, həm də mədəniyyəti ilə, daha əsas da ki, mədəniyyəti ilə göstərir. Ona görə sənətlərə çox önəm verirlər. Keçmişdə yəni bilinir ki, Nizami Gəncəvi də bu sənətlə məşğul olub. Təbii ki, zamanla unudulub. Bizim bir 70 illik Sovet dönəmi var. İstər xəttatlıq olsun, istər cildçilik olsun, yəni kitabların Məhdudlaşdırı fəaliyyətlər. Bəli, onlar zamanla unudulub. Elə Ebru da bunun içindədir. İnsan ruhu çox mürəkkəbdir. İçində kədər də, sevinc də bir anın içində ola bilər. Yəni, hər bir sənətdə, təbii ki, sənətdə də bunu ifadə edirsən, bir an içində milyon dənə hisslər keçirə bilərsən. Su da ki, bizə çox yaxın olduğu üçün, ən xırda bax, o dediyiniz kimi hissləri hiss eləyir. Müəyyən ən xırda bir hərəkəti, impulsu, su, əlin hərəkətini hiss eləyirsən. Ondan əlavə də başqa bir mənəvi hisslər var ki, su bizə çox yaxındır. Onu çox hiss eləyir. O dediyimiz o auradır və s. bizim bilmədiyimiz şeylər var ki, su onu çox yaxşı hiss eləyir. Görürsən ki, eyni sudur, eyni boyadır. Baxırsan ki, çox istedadlı rəssamdır hətta, amma onun ebrusu alınmır. Yanında başqasının ebrusu çox gözəl alındı. Çox qəribə sənətdir həqiqətən. Sənətlə məşğul olan insan çox da başqa rəssama baxıb, onda, yəni ona belə deyək də, o qalıba girib, onun təsiri altında qalmamalıdır. Məncə belə olmalıdır. Yəni rəssam, sənətkar ən böyük rəssamı düşünməlidir. O da Allahdır. Onun yaratdıqlarından təsirlənməlidir ki, hətta öz əsərini belə onun təsiri altında qalmamalıdır. Elə bil ki, öz çəkdiklərini belə görməməlidir. Xəyalında Allahın yaratdıqlarını düşünməlidir. Xəyalında onları canlandırmalıdır. Onda çox gözəl olur əsər. Gəlişimiz tam da istədiyimiz zamana düz gəlmişdi. Müsahibimin tələbəsi Leyla xanım da orada idi. Onunla Ebru sənəti, müəllimi barəsində danışdıq. Leyla xanım həvəslə məşğul olduğu bu sənət və müəllimi barəsində bizimlə düşüncələrini bölüşdü. Bu sənətə cəlb edən maraq ümumiyyətlə Ebrunu neçə illərdir həddən artıq çox sevirəm. Sadəcə olaraq burada olub-olmadığından xəbərim yox idi. Mənim belə bir xarakterim var ki, nəyisə istəyəndə istəyirəm, axtarmıram. Özü gəlir, çıxır qarşıma. Misal müəllimdə əvvəl kurs başqa yerdə idi. Yəni tam təsadüfən, yəni professorumla görüşə getmişdim, arxasında kursun elanını gördüm və həmən tanış olub kursa yazıldım. Yəni bu sırf sizin üçün maraqlı yoxsa hobbidir ya? Təhsiliniz mi bu sahədə? Yox, mən incəsənət sahəsini belə deyək də bitirmişəm demək olar, muzeyşünaslığı, rəssamlığın bütün demək olar, janrlarına marağım var. Sırf Ebrunu niyə sevirəm? Çünki Ebruda yəni, hər şey sizdən asılı deyil. Yarı sizin əlinizdən asılıdırsa, yarı sudan asılıdır və daha möhtəşəm olması ondan ibarətdir ki, sizin emosiyalarınızdan asılıdır. Yəni, Ebrunun özəlliyi ondan ibarətdir ki, bir Ebru heç vaxt təkrar olunmur. Yəni, tam eyni ilə heç vaxt təkrar olunmur. Çünki yəni, tam sizdən asılı deyil. Su necə istəyirsə öz axarından aparır. Və məsələn üçün, yaxşı əhval-ruhiyyədə olmayanda da bir şey alınmır. Belə deyək də, insan enerjisini, əhvalını hiss edir. Buna görə digər rəsm, istənilən rəsm nümunələrində, yəni rəssam öz enerjisini, xarakterini belə deyək də ötürə bilir.
Amma burada məsələn çox qabiliyyət də tələb olunmur, bilirdi. Sırf rəssam olmağa ehtiyac yoxdur. Gözəl əhval-ruhiyyə ilə nələrsə eləmək olar.